Transfer geldi, bizi götürdü. Ali Səhvən sürücü sırada otururdu. Gedirik otelimizə doğru. Gecə yuxusuzuq. Amma Niye yapıyorsunuz lan ama ya? qaydışımız daha yorğun olacaq. Onu indidən deyim. Gəlişdə transitimiz az idi. 2 saat idi qaydanda. Hardasa 5 saat filandı. Gedək görək. Əli demiş başımıza nə oyun gəlir. Otelin ərazisi çox böyük idi. Burada bir 2 günlük yuxusuz Əli görürsünüz. Və bu nə yaxşı qoyublar belə əlavə. Yani masaj ya da dinlenme için. Məntiqlidir. Bu qardirobdur. Geniş otaqdır. Genişdir. Ümumiyyətlə otelin ərazisi. Mən də deyirəm, dillərini tam anlaya bilmirəm. Plaja getmək üçün sənə plaj çantası qoyublar bura. Sənə deyəndə, yəni istifadə üçün. Taxta bir şeyləri bura var. Nələr? Okey. Durian. Durian meyvəsi olmaz. No pet. Yazıqdır mən. Hardayıq biz? Deməli biz gəlmişik Phuketin Karnaval Magic Fantaziyaya. Həftədə 2 dəfə keçirilir, 2-3 dəfə səhv etmirəmsə. Bu böyük bir karnaval şəklində olur. Prototipini göstərir. Mənim hər yerə hamıdan tez getmə deyə bir xəstəliyim var deyə. Zaten 1 saat tez gəlmişik, az dostluqdur. Burada içəridə mağazalar var, yeməklər var. Yeməyə böyük bir karnaval olur. Və çox işıqlı, çox böyük olur. İndi mən dediyim müddətdə biz buranı görmüş olacağıq. Yəni uşaqlar üçün olan hissə belə. Hal-hazırda buradayıq. Bəli. Tiket satılan yerdə, daha doğrusu burada. Və bu karnaval ərazisi belə gördüyünüz böyüklükdə bir yerdir. Yəni ancaq çölündəki belə balaca bir şəlaləni və heykəlləri göstərsəm, görəcəksiniz təxminən nə demək istəyirəm. Böyük yuxarıdan baxılaraq, burdalar, gözəlliklər. Artıq insanlar yavaş-yavaş gəlməyə başlayırlar. Biletləri siz istəsəz oteldən də ala bilərsiniz, ya da tur saytları var. Sırf Asiya üçün olan bir tur application tapmışam ki, Asiya turları orada daha ucuz olur. Təxminən 3 adam üçün bizdə gəldi məbləğ $300 civarına. Çünki bura yemək daxildir və yer seçimində Royal Settings, daha biraz aşağı və ən sadə yemək seçimləri var. Üzr istəyirəm, oturma seçimləri var. Birazdan gedirik, bizə verilən voucherləri bizə verəcəklər və onunla da. Sən nə təxminən edirsən, nə olacaq səncə? Məncə, heç nə, rəyli daha maraqlı olacaq. Bu Antalya'da və sair otellərdə olur, onları daha çox ruslar eləyirlər də, amma biraz o çox bərbəzəkli olur. Məncə bura daha belə tərsətli və mənalı ola bilər.
Bir de görmədiyimiz bir kültür daxı bura. Həm mənə də sirkla bizim gördüklərimizi şeyləsə, biraz sirk abu-havası və daha böyük rəngli şeylər görək. Yəni yenidən tərifləməyək, görək necə olur. Amma hər bir hissimizi bölüşəcəyik. Yəni çünki Əlinin mənim bəzən çox bəyəndiyim şeylərdə şey demək də olur ki, Pardon seni. hə, mənim çox bəyəndiyim şeylər bəzən olur ki, Əli onu şey deyirsə, nə gerək var deyə. Yəni burayla desən amma etiraf eləyərsən, okey? Tamam. O bura nə gerek var deməmişəm amma. Yox, bura bilirəm. Ümumiyyətlə. Bu da bizim məşhur O qaynana. dərəcə ki, hətta burada turistlər öz çamadanları ilə gəlir. Zülfiyə xanım, nə fikirləşirsiniz Tayland ölkəsi haqqında? Buranın adı yadıma salmaq İlahi. Biri pasport kontrolda soruşdu, niye uçurdun? Biri derindən adı. Bayaqdan fikirləşirəm ki, tak Sardiniyadır, Laosdur, bura haradır, ay Allah. Sardiniyanın bir ölkə olmadığını ama Bilirəm, o da adadır da, İtalyan adası, İstanbul. Buna İtalyan adası ilə. Yox, sığ hətta, niyə sığını şeylik, utanıram da soruşmağa. dekorları. Gedib xatirələrimə baxanda bu karnavalla bağlı ağlıma gələn ilk məsələ çoxluqdur, maksimalizmdir. Hər şey çox idi, adamlar çox idi. Məsələn, səhnədə bəlkə 600 nəfər adam var idi. Bu arada biz səhnə ilə bağlı heç nə çəkib yerləşdirə bilməmişik. Heç istəmədik orada gizlincə çəkək. Çünki Yo, yadına gəlirsə içəri girəndə böyük bir şkaf seriyası var idi. Yes. Hər şeyi ora yığırdılar və ciddi bir yoxlanış var idi. Amma mən çox deyəndə siz nə demək istəyirəm? Məsələn, yarım saat ərzində 50-yə yaxın gəmi keçdi. neçə rəng səhnədə. gördüm səhnədə. Çox, Yəni çoxlu rənglər var. Yox, sözümün canı o idi. Hər şeyimizi qoyurduq biz oradakı şkaflara. Amma mən telefonu yenə də gizlincə götürmüşdüm Dur üstümdə. da. İstəmədim gizlin çəkib o anı göstərəm. Amma gəl səmimiyyətinə qalsaq da Taylanda gedən bura mütləq getsin deyərsən. 100%. Doğrudan. Baxır neçə gün gedir. Məncə yanında uşaq varsa mütləq getsin ki, məncə Taylanda uşaqla çox da Bizdə də var gedilməz. idi da. Mama var. Hə, yəni bilmirəm, mən yenə getsəm yenə getmərəm əlbəttə ki. Yəni mənə elə gəlir onsuz da 1-2 fərqli səhnələr var Niyə ki, dünyanın ən böyük popkorn maşınını gördüm. Çox nə bilim maraqlı rənglər gördüm. Sonra orada bir dənə neon bağçasına çıxdıq. Dünyanın ən böyük işıqlı bağçası idi. Çox bəyəndim bəyənməyinə. Bilmirəm, çox turistik idi səncə yoxsa yox? Bütün dünya turistikdir də. Paris turistik deyil. Barselona turistik deyil. Ona görə Parisə getməyib Normandiyaya gedirsən də. Amma Paris də gözəldir, amma hər yer turistikdir də. Targovu turistik deyil, İçəri şəhər turistik deyil. Sonra burada daxil oluruq böyük bir yemək hissəsinə. Çox böyük. Yəni özlərində belə bir söz də deyil. Həbdis əl çalırdılar özdə bir kər. Nələr var? Sosiska, pasta. Məncə qəşəng yerdən girmədik. Hindistan yeməyinin zadına gedək. Yox, bura international. Bu salat düzəltmək üçün. Aha, Və sos. suplar. Chicken coconut soup. Mushroom cream soup. Göbələkli soup. Qəşəng ola bilər. Yeməklər bölünmüşdü. Hindistan mətbəxi, İtalyan mətbəxi, yəni hər bir ümumi Avropa mətbəxi və s. kimi. 50 ilin yadımdadır ki, çox da yemək yeməyib. Əksinə amma məncə çox yemişdi. Doğru. Şirniyyatlar var idi, marojna növləri var idi. Yəni çox idi hər şey. Burada biz az adam olanda çəkmişik. Görsüz burada çoxdur. Hər şey çox idi. Baba o burada da çoxdur məsələn. Yemək çoxdur, insan çoxdur, masa çoxdur. İçəri girirsən, alqışlayan bir sürü adam var. Yəqin ki, əmək haqqı ucuzdur ona görə.
ümumilikdə belə bir biletin içərisinə, orada biletlərin növlərindən növlərinə də fərq var da. Biz yeməkli və sair belə bilet almışdıq. İçərisində yemək, gedirsən, nə bilim, otaqları gəzirsən. Başqa nə var idi? Ona nə yadına gəlir? Parklar, burada уже hava qaralıb bax çıxmışıq biraz. Çox qəşəng həyəti var idi o yadımdadır. Mifik figurlar var idi böyük, həyətində. böyük belə şeylər gəlirdi. Mağazalar yadımdadır. Çox rəngli balaca mağazalar var idi. Aksesuarlar. Amma sən düz deyirsən. Uşaqlar üçün çox belə əvəz olunmaz bir təcrübə ola bilər. Mən də elə düşünürəm ki, uşaq olsa mütləq, yəni əgər ora uşaqla gedirsinizsə, mütləq bir gün ora ayıra bilərsiniz. Demək olar ki, bir gün gedir. Bir gün saat gedir, hə. 3-dən gedirsiniz ora, bir də saat 11-12-də qayıdırsınız. Bir də qabağında gözləməyimiz yadımdadır. Hə. Yorğun arxın gedib ki. Neçə qabağda saat yoldan gözləyirdik. sonra. Əylənən insanlar və yaşı 30-u keçən insanlar görürsüz o lazım. Hansı ki, başı səs götürməyən insanlar. Bura isə Taylandın ən qəribə yerlərindən biridir. Meymun mağarası deyirdilər bura. Və ora gedəndə niyə meymun mağarası dedikləri də təəccüblü deyil də. Divar naxışlarından tutmuş, içindəki ibadət yerlərinə qədər, tanrı simalarına qədər hər şey meymunla bağlı idi. İçəri girəndə adamı böyük nəhəng bir heykəl qarşılayır. Bu uzanmış Budaydı, düzdür? Uzanmış Buda mənim Allahım. Həyata o formada baxmaq məncə bu mənasızlığa dözməyin yeganə yoludur. Uzanan Buda heykəli ki var. Bu məşhur yəqin ki internetdə rastınıza çıxıb. Üstü qızıl tozları ilə qapadılıb və doğrudan da mağaranın içində yenə də belə bir gözünü yumub tarixi bir yerlərə getmək istəyəndə bir qəribə gəlir də onların din xadimləri mağaranın içində belə bir Buda heykəli saxlayırlar, ibadətlə məşğuldular və mağaranın yuxarı aşağı çoxlu gediləsi yerləri var ki, bir hissəsinə də getdik. Biraz çətindir. Yer nəmli kimidir və o daşın materialına görə sürüşkəndir hətta. Ona görə məsələn mama heç qalxa bilmədi, o yarıdan düşdü aşağı. Bir də mağara bir neçə hissədən ibarətdir. Pilləkənlər düzəldiblər, indi belə əllə yonublar. Onlarla ya daha dərin aşağı düşmək olur, ya da yuxarıya getmək olur və bütün o yol boyunca da maraqlı belə qəribə heykəllər var. Sanki başını hara çevirirsən bir heykəl görürsən. Bu arada bu meymun məsələsinə dönsək, biz Balidə meymunların nə qədər təhlükəli ola biləcəyini bildik. Taylandda bu qədər də fərqində deyildik. Taylandın meymunu da sakit idi. Mədəni idi daha çox. Hə, çünki Balidə necə vəhşicə şeylər elədiyini gördük biz meymunların. Ona görə siz yenə də bu cür yerlərə gedərkən onlardan çox ehtiyatlı olun. Sadəcə şirin, şəkil çəkmək üçün və sair biriləri heç deyil. İki aqressiv meymun növü var, bunu da deyim. Biri Bali meymunudur, biri şamax meymunudur. Bu məbəd bunların padşahlarının da, köhnə padşahlarının da belə gəlib getdiyi tarixi məkanlardan biri olub. Çox güman ki, belə özündə bir şeylər tapır. Dedim də onu da. Bura İkinci şəkildə birləşir. həm də məzarlıqdır. Çünki həm də budist rəhbərlər ki var, burada bastırılmağı istəyiblər və ətrafda bir neçə yerdə həm də Oy, o da mağdur. İstəyirsən düş. Mən düşünəmə baxmıyorum.
Şu bir de buradan düşme olur. Baba buradan. Ha? Bir de burada makakalar var. Onlar təsadüfi deyirlər də. 100 ildir ki, o ərazidə turistlər onlara yemək verir. Onlar da yemək aldıqca asan yemək məsələsi ortaya çıxır və mağaranın girişinə köçüblər. Əməlli başlı orada yaşayırlar və ərazinin elə bil ki, əsl sahibi onlar olublar. Və orada əsas məqam da buydu. Orada da belə rəhbərlər də deyirdilər ki, siz burada qonaqsız ev sahibi olardı ya. Yəni bunu unutmayın. Hər hansı bir hərəkətiniz, cəld hərəkətiniz və yaxud da bir şeyi tərs getməyində onlar ev sahibi olar, sizi buradan qovacaq. Life ceketlərimizi verdilər. Pierre doğru gedirik hal-hazırda. Ana. O güzel insanlar gemilere binip gel buradan yoxlanırsa verirlər sumkalarını. Yox, keçirir. Ha. Mama ana. Gel. Amma belə qəribə çıxacaq, amma Taylandın hansı balaca kəndinə getdiyini nisbətən təmiz və sərbəli idi. Bircə bu müsəlman kəndinlərdir. Kəndə girəndə kanalizasiya sistemi yoxdur. Mən İstanbul aeroportunda da bunu şey eləmişdim də, dəstəmaz yeri var. Biz də müsəlmanıq, təmiz saxlayaq da oranı. Bu müsəlman kəndi də üfunət iyi gəlirdi bəzi hissələrindən. Amma bu Fangniqa körfəzi çox gözəldir. Cənnətdir elə bil. Bu əhəng daşı deyirlər də, o qayalıqların arasında belə bir mənzərə elə bil gizlənir və buna Bayraq adası deyirlər. Kəndə baxanda elə adamın ağlına ilk sual gəlir də niyə? Çünki niyə burada yaşayırsınız? Quruda rahat yaşamaq var ikən niyə evlərinizi suyun üstündə tikmisiniz? Və ona görə də biz keçmişə getməliyik. 200 il əvvəl bura İndoneziyadan gələn iki köçəri balıqçı ailəsi tərəfindən qurulub. Amma bir problem var idi ki, o vaxtda Tayland qanunlarına görə əcnəbilərin torpaq sahibi olması qadağan idi. Amma qanun torpaq deyirdi, su demirdi. Bu balıqçılar da ağıllı bir dırnaqçıda divizyon işlədirlər. Torpağa toxunmadan bütün kəndi nəhəng dirəklər üzərinə qururlar. Texniki olaraq bütün kənd üzür. Bircə tikili istisnadır. Bax bu da qızıl günbəzli məscid idi. Kəndin söykəndiyi o balaca adada yeganə quru bina da oydu. Və bu da çox simvolikdir də, çox belə fəlsəfidir əslində. Yerdə qalan hər şey, nə bilim, evləri, restoranları, mağazaları, marketləri, məktəb də, bir də balaca bir məktəbləri var idi, o da suyun üstündə idi. Və bu müsəlman adasında 1500 nəfər yaşayır, 360 ailə idi. Və demək olar ki, həmin kəndi quran iki ailənin qeydlərimdə də adlarını da yazmışam. Toxlanqu və Toxbaqu ailələrinin nəslindən idi hamısı.
Və əvvəl yeganə məşğuliyyətləri onların balıqçılıq olub bayaq dediyim kimi, indi isə turizm. Əsas gəlir mənbəyi də turizmdir. Turizm də belə qəribə bir şeydir də. Həm böyük faydası var, həm də belə qəribə məsləkləri sanki əldən alır. James Bond adasını ziyarətə gələn adamlar ki, burada bir ada var, indi birazdan biz də gedəcəyik videoda görəcəksiniz. Həmin James Bond adasına gələn turistlər burada bir baş çəkirlər, amma açıq marketlər və yaxud da turist köşələr elə idi ki, heç 1 manat verib adam bir şey də almaq istəmirdi də. Bir də bu kəndin dünyadakı əsas məşhur şeylərindən biri də meydançasıdır. Uşaqlar futbol oynaya bilmək üçün suyun üstündə bir meydança düzəldiblər və hətta 86-cı ildə bu kəndin uşaqları dünya çempionatından da ilhamlanıb öz komandalarını qurmaq istəyiblər. Onlar hətta hansı bir çempionatlığa qədər qalxa biliblər və demək olar ki, o əhatənin ən güclü futbol komandası olublar. Bu da ona görə ki, uşaqlar o qədər öyrəşiblər ki, top bircə suya düşməsin dərdilə də müxtəlif fəndlər eləməyə. Bu kanalımızda suyun üzərində qurulmuş başqa bir şəhərin də səyahəti var. Venesiya. O da illər öncə suyun üzərində qurulub. Amma fərqi buradan xeyli çoxdur. Az qala dünyanın ən gözəl kanalizasiya sistemlərindən biri orada qurulub. Burada isə hal-hazırda gördüyünüz səhnə görülür. Bu arada mənim ən çox bəlkə də bu dünyada təəccübləndiyim 10 şeydən biri Venesiyanın kanalizasiya sistemidir. YouTube-da bununla bağlı çox gözəl bir video var. Animativ formada göstərirlər ki, su o zaman necə hesablayıblar, yağış suyu necə gəlir, kanalizasiya suyu necə gedir, necə bir-birinə qarışmadan şəhərin altında fəaliyyət göstərir. Mütləq və mütləq o videoya baxın. Taylanda gəlsəz bu James Bond adası tərəfə ki, mütləq yəqin ki gedəcəksiniz. Turistik yerlər, gəmilər və s. aparır ora. Mütləq bu adaya da baş çəkin. Çox belə qəribədir də, bir çox şey. Möcüzə bir insandır ki, necə bu qədər əzmkar olmaq olar, necə ya da biraz pis tərəfdən də baxan, necə burada həva etmək olar. Çox maraqlı bir təcrübə idi. Yəqin ki, buradan həyatı boyu belə bir şey görürük. Yer və xatirət olsun. James Bond adasıdır. Özümə bir daş tapıb oturdum. Rənglər necə gözəldir, bütün rənglər var. Hər şey buradadır. Deva, daşlarda otururam. Yuxusuzam çünkü. Buralarda həyat 300 ildir gəlir, 300 ildir köçüblər. Və maraqlı da, Venesiyanı o vəziyyətə salıblar. Buralar bu vəziyyətdə. Təbiət üzlərinə baxıb ha. Bu da o məşhur daş var, bax o odur. Fotosu çox çəkilir, o görsünüz. 1974-cü ilə qədər bura sadəcə sakit bir ada olub, dənizin ortasında. Sakit, heç kimin gəlib getmədiyi. Amma görün nə olub ki, James Bond bura gəlib, kinonu burada çəkiblər və ondan sonra Ha Ho Ping Kan adlanan bu ada James Bond adası adlanmağa başlayır
və dolub daşır turistlərlə. Mənzərəsinə söz yoxdur. Ətrafda sanki suyun üstündə belə ayaqda duran, biraz Avatarı xatırladan qəribə daşlar. Bu Avatarın birinci seriyasında var idi. Qəribə daşlardı, yuxarı fırlanırdı. Mismardı da, elə bir Allah mismarla vurubdular ora. Və möhtəşəm, yəni möhtəşəm belə adam gözünü yumub orada özünü təsəvvür edir. O qədər gözəldir. Bu arada amma suyu ən təmiz olan ada bura deyil. Məsələn, Fifidəki mavi su var, burada biraz fərqlidir. Bir də ümumilikdə burada çəkilən videolar texniki olaraq səsi biraz narahat düşüb, çünki ətraf çox səs-küylü idi. Ayrıca dənizin özünün də bir gətirdiyi gürültüsü, noizu var idi. Bu səbəbdən səsdə az bir problem var, amma yenə də səs olub ki, danışırıq. Bura Milli Park ərazisidir. Panga o hərflər birlikdə bizim öyrəşmədiyimiz samit birləşmələri işlənib deyə. Həm Panga körfəzidir, həm ərazi də elə sayılır. Əsas kireç nə idi? Əhəng ağaralar. Əsas əhəng mağaraları ilə məşhurdur, dənizdən gəlir. Amma yəni bu milyon illərə ərsəyə gəlmiş bir şeydir. Həmçinin içərisində çoxlu vəhşi meymunlar var. Hansı ki, hər yerdə qeyd olunub ki, onlara yem verməyin və s. Yəqin hansısa problemlərlə üzləşiblər. Dişləyəndə xəstəxanaya getməlisən dərhal. Doğrudan. Ölümcül ola bilər virusları. Ümumiyyətlə bir çox insan Taylanda gəlməmişdən əvvəl bir sıra peyvəndlər var, onlara vurub elə gəlirlər. Hər yerdən ot iyi gəlir. Amma ot çəkir hal-hazırda burada. Həmə üzərik. Bəs mağaralara girmək olur? Mağaraların hamısına girmək olur, hə. İçərisinə orada əslində böyük Su ilə girirlər, yoxsa quru mağara? kanoyalardan da girmək olur. O sarı gördüyünüz lodkalar birazdan minəcəyik biz də. Quru yolları da var və üzü dənizdə də gedirlər. Elə bil ki, mağaraların içərisi müxtəlif cür. Eləsi var ki, lagunalar var məsələn dünyanın bir çox yerlərində. Həmin o lagunalar kimidir burada da. Düz arxanda bu kinolarda olan ağaclı şey var, daş var. Gördün? Ümumiyyətlə Taylandın təbiət olaraq ən zəngin yeri sayılır. Bəs bura niyə James Bond deyilir? İlk James Bond kinosu var, hansı ki adı Qızıl Tapancalı Adamdır, başlığı elədir. 60'lar olmalıdır ya. 60'larda çəkilib. Niyəsə 68 yadımdadır, amma daha dəqiqini yazarıq. Həmin o kinodan sonra bütün bu bizim gəzdiyimiz bayaqdan turun özü hər biri James Bond adaları sayılır və yəni tək bura deyil. Az öncə olduğumuz Müsəlman kəndidə, birazdan gəzəcəyimiz bu kameralarla olan mağaralar və s. Ümumilikdə hamısı James Bond turunun daxilində sayılır adaları. Allah razı olsun. Yarın almama getdilər. Bu şeylə, bu balaca nədir? Kanye West nədir adı ondan? Mən getmədim. Mən sevmirəm belə adventure şeyləri. Əsas buraları göstərim sizə. Hamı belə növbə ilə durur. Ərəblər də qışqıra-qışqıra danışanlar. Dostumuz da ot çəkirdi, atdı suyu. Buradan minirlər. Gedirlər o tərəfə.
Bu da böyük tat stüdyo. Ha, bax. Bura səliqəli ola bilər. Paton küçəsi, sanki gecə o hadisələrin heç biri baş vermirmiş kimi burada. Sakit, mədəni, sadəcə alış-veriş yerləri, tatu yerləri, kafelərdə ilk pivələrini içən Amerikanlar. Yəni gün, amma günün ilk pivəsi olmaz. Ha, İngilislər. Mən bilən müstəmləkəçi olur. Mən bilən yox, müstəmləkəçi olur. Dəqiq, Avtomobillərin sürücü qaydası. bugün öyrəndim onu. Buralarda axşamlar nələr olur. Bir də qəribədir, axşam yəqin işıqlara görə küçə mənə daha geniş gəlirdi. İndi amma çox dar gəldi. Paltarını necədir? Süperdi. Sağdan al. Çatırıq biçə tərəf. Birinci gedirik belə brunch kimi bir səhər yeməyi eləməyə. Bugün belə tənbəl günümüzdür. Heç bir tur götürmədik. Xoşbəxtlikdən. Əli çox istədi, dedim yox, gəl bugünə tur götürməyək. Elə bildim sən səsində. Deməli, tatucu qaqaş ingilis idi, ha, buralı değildi. Yəni daha da veriyə eləmək, yəni rasisti eləmiş olmuyor. Qəribə vərdişləri var. Şəxsi dərzi reklamları var hər yerdə. Yəni sənə özəl kostyum tikirlər və s. Niyə belə bir... Düzdür, Əli özəl tikili var hazırda onsuz da. Amma yəni necə belə bir şey var? Bax burada da çıxdı qarşımıza. Dərzi yerləri var. Boss Taylor girirsən, istədiyin cür kostyum tikirsən, tikdirirsən. Okey, sağa dönməli. Bunu peynirli mi yapayım, sarımsaklı mı? Peynirli. Ben peynirli seviyorum. Peynirli. Bunları da peynirli yapıyorum. Bunları nasıl Normal. Soslu. Soslu. Soslu yapıyorum. Çok da acı olmasın. Tamam. Bunu sadece suda mı haşlayayım yoksa Sade. şu şekilde köri soslu mu yapayım? Nasıl? Sizce nasıl? Hangisi? Ben genelde sadece suda haşlamayı. Tamam. Sade suda. Sadece suda haşlıyoruz. Bunun tereyağlı sarımsaklı şu şekilde Süper. üstündeki gibi yapıyorum. Tamamdır. Sadece yengeçi yerken biliyorsunuz biraz kırmanız gerekecek. Onun haricinde başka bir şey yok. Tamam. Sağ ol. Buyurun oturun. Ne içersiniz? Kola, bira, su. Kola. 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 Her şey oturabilir. Hepatit A, B. Gençlerle çok sevgili. O pendirli. Bunu əsas mən bilən. Çok sıkıntı sərinləsin. İnsanlar ona göre bunu çok sevir.
Mango and dragon fruit. Mango dragon. Yes. Phuketin Patong hissəsində olan Dansan bazarıdır. İstənilən növ dəniz məhsulları, sürünən, uzanan, qaçan, uçan hər şeyin kababı var. Müxtəlif məsələn tay çayları ya da şirniyyatlar. Üzbə-üzdə boksing stadionu idi. Səhərdən qışqırtı səsləri gəldi. İndi sakitləşiblər. Hər şeyin də dadı çox yaxşıdır. Patong Beach'də olan, yəni burayla Patong küçəsində deyirlər, Patong'a gəlmək və s. deyirlər. İnsanlar çox zaman bilərəkdən otelini bura daha yaxın tutur, çünki Phuketin ümumiyyətlə döyünən ürəyi bura sayılır. Patong mənim bəlkə də getdiyim ən gözəl şəhərlərdən biri idi. Təkrar belə getmək istəyəcəyim bir şəhər varsa bura. Çox yaxşı idi. Dəniz yanında, dəniz çox gözəl idi. Mən dəniz uzaqdan baxıram, amma çox gözəl idi də uzaqdan. Və daha sonra o gəzmə yeri ki vardı, Bangla Road. Çox uzun bir küçə və işıqlar, oradakı küçə yeməkləri, yeməsəz belə təcrübəyə timsah dönəri verdilər, belə közün üstündə fırlanan böcəklər verirlər. Amma ümumi təcrübəsi çox yaxşı idi. Bu azadlıq duyğusu, bu təhlükəsizlik duyğusu, necə bu boyda əyləncə, bu qədər insan, bəzi yerlər bu qədər çirkli, həm də bu qədər təhlükəsiz və rahatlıq və azadlıq. Ara küçələri çox gözəl, nə bilim, içkiləri, küçə musiqiləri çox maraqlı idi. İnsanın mütləq həyatı boyu bir dəfə bu küçəni o başdan bu başa gecə saat 12 ilə 2 arasında getməli olduğunu düşünürəm. Ağlıq klubları da var. Məsələn, Tiger Night Club var burada. O dün çox içəri pələng heykəlləri olan belə bir maraqlı idi. Sərbəstlik ki, high class-lı tamamı sərbəstlik yaxşı, amma bu sərbəstlik biraz indi danışmaq kimi qəribədir də. Subay kişilər gedir və sonra ailələrinin yanında Taylandla bağlı çox belə qəribə şeylər deyirlər. Elə deyil, təksənsə, sən üçün çox açıq-saçıq, tək kişisənsə, bəli, sən üçün çox açıq-saçıq, erotik, bəzən pornoqrafik bir küçə ola bilər, amma ailə ilənsə, səni ümumiyyətlə dəyib dolaşmırlar, toxunmurlar, üzünə də baxmırlar və sən rahat orada gəzirsən. Kimisə başqa təcrübəsi varsa, biraz belə Patonqun sakini kimi danışma belə bilir, amma kimisə başqa şey varsa, ki, başqa işlər olur ona görə. Ümumiyyətlə, yəni bu xaotikliyin içərisində sizin necə bir əyləncə segmentinizdən asılı olmayacaq. Şəxsən biz özümüz çox da belə night club, musiqi, böyük səs-küylü sevən insanlar deyilik də ki, hər həftə mütləq gedək və s. Amma burada hər zövqə uyğun əyləncəni tapmaq olur. Musiqi, bugün Baş Mağribdə musiqisi az olan yer olsun, ya da yəni istənilən növ, yəni içkisiz belə siz burada çox daha gözəl əylənə bilərsiniz. Və sərbəstlikdir. Bu turizmin adı sərbəst turizmdir. Rahatdır. Gündüzü də rahatdır, gecəsi də rahatdır, gün ortası da rahatdır. Səhər yeməyini gəzir. Orada rahatdır. İnsanlar burada rahatlığa, heç bir dini, fəlsəfi, adət-ənənə və s. ilişmədən, qalmadan gəlib istirahət edirlər. Əlini xoşbəxt eləmək çox asandır. Yaxşı hava olsun, amerikanosu və sağlam yemək ya da dadlı bir yemək olsa kifayət olur. Hal-hazırda çox xoşbəxt. Bir də Wi-Fi olsun. Hal-hazırda çox xoşbəxtdir. İnsanlar dənizə gedir, masaja gedirlər. Hələ isə amerikanosu içirlər.
İlk dəfə qız bərbərin olur. Yo, Bakıda gedirəm. Doğrudan? Mən niyə bilmirəm? Bugünün axşam yeməyi krevetka var, kalmar və oradan digər şeylər. Bir də görək başqa nə var. Bizim yeməklər hazır olur. İlahi. Maybe we can make why a little bit. Okey. Good. Açma sen. Niyə uçmasın? Daha istesin yani. Güzel. Gözünde gözler. Gözümden de doğrayabilir abi onu. O ki de ben işim prosto. Dragon fruit doğramak. Thank you. Öyle değil ki sen çekirsen diye kişi çok estetik hareketleri. Ve 20 yıldan sonra ilk defa o kabı yudu sen çekirsen diye. Hələ ki, mən bu 4 gün ərzində olmadı ki, bir dəfə resepsiyondan otağa qədər özüm tək gələ bilim çaşmadan.